Mən Əsgər o Fərhad, Samox rayonu Qədir kəndində 1-ci sinifdə oxuyuram. Mən sinifimiz adında bütün xalqımı 28 mart Respublika günü nəsibəti ilə təbrik edirəm. El bilir ki, sən mənimsən, yurdum yuva məsgərimsən, anam doğma vətənimsən, aylar mülkünü candan, Azərbaycan, Azərbaycan. Təkillik bayramındır bugün sən Azərbaycan, xoşbəxt günlər məqamındır, yoxdur tayin Azərbaycan. Sən səslənən zamanda dağlar qalxır ayağa, sədən deyil eşq olsun bu müqəddəs torpağa, Azərbaycan himnimiz səsində var qafurun, meyitlilərin qudrəti, ay mənim vətənim, əzməti şöhrəti, Azərbaycan himnimiz qeyrəman babaların vüqarı var səsində, tanı dostlar yurdunu, bütün yer küləsində Azərbaycan himnimiz. Qəraman babalar, çöllərin düşən, hər yerin gülşən, sən nə gözəlsən, ey ana yurdu. Bağdır, əkindir, hər bir bucağı, qızıl təkindir, sənin torpağı, böyütdün bizi, verdin qol qanat, yoxdur gəmizi, şəndir bu həyat. Böyütdün bizi, verdin qol qanat, yoxdur gəmizi, şəndir bu həyat. Qadın sana tanıçan, ne yürü, üstü boyunca mən yuva kurdum. Qadın bir məhəmdir, düşmanlara bir məhəmdir, dostuna çox kərəmdir. Sədaqətin Azərbaycan, günü gündən uzansan, uzadıqca öz alsan, Aysun demir qocalsan, yerin dərin Azərbaycan. Evlilik ki sən mənimsən, yurdum yuvam məskəmsən, anam doğma vətənimsən, aylarım köncəndir, Azərbaycan.